Türkiyə Respublikasının Milli Müdafiə Naziri cənab İsmət Yılmaz Azərbaycana rəsmi səfərə gəlib. İsmət Yılmazın rəhbərlik etdiyi nümayəndə heyətinin Naxçıvanda yerləşən Əlahiddə Ümumqoşun Ordusunun qərargahında rəsmi qarşılama mərasimi keçirilib. Hər iki ölkənin dövlət bayrağının damğalandığı meydanda Türkiyə Milli Müdafiə Nazirinin şərəfinə Fəxri Qaravul dəstəsi düzülüb. Fəxri Qaravulun rəisi rəhbət verdikdən sonra Türkiyənin və Azərbaycanın dövlət himnləri səsləndirilib.